Hacetullah Məmmədov ve Ahad Muxtari da sınbəti rəstəri çeyri nədir? Ahad Muxtarına başlar. Döştə mişə zir təqatdan gidəməz da sınbəti rəstəri ki rəstəri Döştəri bə Ali Şimşi gidəməz da sınbəti rəstəri ki rəstəri Hacetullah müəllim cavab verir. Bəsədə tən armandaş bəsədə Dasın batı rastani ki rastani Ve hiç beşen çe hicrouni asada Dasın batı rastani ki rastani Voteden ki zemin osmur rangine Zılmuhta da çer çidemi rongine Gadaşalam çe bandisa sangine Dasın batı rastani ki rastani Paşimunim başta dümu bayşedem Tanavuta vallah dışta sayşedem Sütim sütim tet bakladu kaysedem Nasıl batı rastani ki rastani Çamanada ve eğaçta bat darada Bozum andam başta kodu fırnada Evet hanım bindem bile arada Nasıl batı rastani ki rastani